Məhkəmə qərar verdi ki, 500 manat cərimə ödəməliyəm. Sən demirsən. Namir. Başla. 500 manat cərimə təyin oldu mənə. 500 manat. Mən də orada polislərlə danışıram nəyə görə? Deməli, məsələ necə oldu? Biz getdik Şəhidlər Xiyabanı ziyarətə, dirçəliş günü ilə bağlı. Hər ildə gedirik. Uzaq 15-20 dəqiqəli bir ziyarətdir. Burada şuar təşkil olunmayıb, bir şey yoxdur. Bizim boynumuza qoymağa çalışdılar ki, siz piket təşkil eləmişsiniz, aksiya olub burada. Polis müdaxilə elədi faktiki. Mənim özüm xəsarət almışam. Polis məni vurub. Mən ekspertiza tələb elədim, ekspertizaya əməl olunmadı. Bizi apardılar Veysə oradan idarədə. İdarədə də çox kobud davranıldı. Bizim uşaqları hədələyirdilər, vurub sənə çənəni sındıraram, nə bilim, nə edərəm. Bu cür xoşagəlməz davranışlar. Apardılar Veysə. Bu bizə dünən günorta bir makaron qaynadı gətirdilər bizim üçün yeməyə. Onu da yeyə bilmədi. O vəziyyət depressiyada idi da makaron yeyə bilmədi onda. Yəni bütün günü belə qalmışıq. Başqa da ki, bilirsiniz necədir? 500 manat cərimə veriblər. Büdcəni boşaldıblar. Yəqin bizim tutduğu uşaqlarla doldurmaq istəyirlər. Uşaq ailələrinə qan pulu vermək istəyirlər bizim cibimizə. Biz o pulu verməyəcəyik. Necə ki o sərvətləri talayıblar, canları çıxsın, ofşordakı hesablarda gəlib doldursunlar büdcəni. Biz yolumuzdan dönən deyilik. 500 manat yoxa 500 il həbs də versəydilər, bu yol belə davam edəcək. Və salam, deyəcəyim sözlərim bu qədər. Fatma xanım, belə bir məlumat yayıldı ki, siz orada bir izahat yazmışsınız ki, mən icazəsiz aksiyada iştirak eləmişəm. Bəli, elə yazdırdılar. Polis diktə elədi. Polislər yazmış. Özü orada misralar da boş qalmışdı. Mənə imza attırdılar. Boş idi. İndi məhkəmənin özündə də imza attırdılar, amma boş idi vərəq. Yəni bilmirəm ora nə yazıblar, nə yazacaqlar. Amma hər halda uşaq deyil heç kim. Hamıya da aydındır ki, biz günahkar deyilik. Biz azadlıq istəyirik, ölkəyə demokratiya istəyirik. Eyni 11 nəfər tutulmuşduq, tək-tək baxıldı. Mən Ramid Nağıyevlə bir məhkəmədə oldum, ayrı-ayrı baxıldı işlərə. Eyni qərar, hamı 513.2 ilə tutulmuşdu. Mənə 500 manat, bəzi dostlara 400 manat. Təsəvvür edin, bizi apardılar idarəyə, 2 metrli bir polisdir, yəni güzgüdə yan-yana diyansa utanar da mənə baxmaq. Mənə deyirsən, mən burnumu sındırmışam. Polis deyil. Allah ki, mən utanıram o yeri. Məsələn, nədən bu? Mənim əlim çatmır, sən burnumu. Əli bəydən bir xəbər yoxdur. Əli bəylə bərabər olduq bölmədə, valla biz onun çıxmağını da görə bilmədik, ayrı-ayrı saxlayırdılar. Burada, məhkəmədə? Məhkəmədə Əli bəy haqqında heç nə deyilmədi. Orada prosta sorğuda, bilirsiniz necədir, yanıldıcı idi da bütün suallar. Kim yazıb bu haqda, nə bilim, kim sizi çağırır, mən dedim elə mənim özüm yazmışam hamıdan əvvəl. Görmüşəm, hamı da yazıb sosial şəbəkədə tədbirlə bağlı. Biz ziyarət eləmişik, qardaş. Orada birincisi hər şeydən əvvəl necə oldu qarşı duruma? Mən biraz kənarda idim, 2 dəqiqə idi Əli bəy gəlmişik, polis əl atdı Əli bəylə Cəmil bəyə. Birincisi, heç kim mənim şəhidlərimi, bizim şəhidlərimizi ziyarət eləməyimizə mane ola bilməz. İkincisi, heç kim bizim yanımıza, rəhbərimizə əl qaldıra bilməz. Mümkün deyil. Nə qədər canımızda can var, ən qabaqda deyəcək. Sizlər 7 nəfər idi. Sizdən başqa buraxan var? Bəli. Dörd çıxmaqının çərdini. Fuad Ağayev çıxdı, Fuad Ağayev çıxdı, Fuad Ağayev çıxdı. Fuad Ağayev çıxdı. Zalın mekan dediğim sayıda adamlar geldi. Bir de icazı vereyim daha. Yok yok yok, sonra danışalım. Bakma. Aşağı. O hakim bu emir buldu. Düşün aşağı. Düşün. Ne dedi? Biz Fuat Ağa. Cemil Bey. Merhaba. Cemil Bey. Fuat Bey. Yaxın gəlin də. Nasıl yaxın gəlin? Yaxın gəlin, bizi buraxmırlar. Fuat Bey, bir də nə yaxın gəlin? Aşağıdır. Fuat Bey. Mənə bir də icazə verin. Bir də icazə verin. Fuat Bey, Fuat Bey. Fuat Bey, fikir verirsiniz.
Sosyal platform için de var. Hı? Ne geçti? Saat geçti. Namir aradın, Namir, Namir kapı. Fuat Bey! Baba bir kelime gelin zahmet olmasa. Ben mutlu olurum. İnzibatı Qadalar Məcəlisinin 513-cü maddəsinin birinci hissəsinə şahısı. Əli Kərimin işinə baxın. Əli Kərimin işinə baxın. Müəyyən vəsatətlər verəcək. Çünki Əli Kərimin 2 gün ərzində fon yanında müdafiəçi bırakılmayıb. Mən dəvət edilməmişəm. Nə mənə zəng edə bilib, nə ailəsinə zəng edə bilib. Ancaq bu gün imkan yaradılıb, mənə zəng elədi və mən də gəldim. Nə iş materiallarından xəbərimiz var, nə video materiallardan. Orada biraz yaxın gəlində nə olar? Oldu, son var. Başqa kim bırakılıb? Üç nəfər bırakılıb. Yox, üç nəfərdən başqa bir soruşdur. Proses kapalı keçirilir. Gəl elham, gəl. Orada 20 sıra. Niyə buraxmırsan? Gəl başa salmaq üçün çıxdı. Gəl. Ha, var da bir şey. Doğum günü də. Hayır. Hansı hakim baxır işə? Proses açıq keçirilir. Cəmi 5 nəfər adam istəyir. Niyə 5 nəfər proses qapalıdır, yoxsa necə? Sizin silahlaşlarınız deyil, onlar gəlib sizə deyəcək, aldatmırsınız. Ay, lütfən deyin, proses qapalı keçirilir. Niyə qapı qapalı keçirir, açıq keçirir. Onda bizim ətrafında üç yer var, nə qədər yer var, o qədər adam var. 5 nəfər gəlir, sonra hər gün gəlir. 5 nəfər sizin nümayəndələrdir. Mən jurnalistəm, mən nümayəndələrdir. Mətbuat keçmədi, heç bir nəfər də keçmədi. Biz sizin kimi çöldəyik burada. Necə bir şeydir? Rozallara hər gün gedirik, biz prosesləri izləyirik. Siz özünüz gördünüz ki, Bəşir gəldi. 5 nəfərli zal var orada. Mən deyirəm ki, yer olmasa əmin olur. Bizim səlahiyyətlər həddində deyil. O hakim deyir ki, adam gəlsin. Bəşə bir hakim gəldi, dedi ki, 15 nəfər də gəlsin. Hakim, insanların sahibləri gəlir. Hakim kimdir? Adını özü elə bilmirsiniz siz adını. Mən sizə deyirəm, yer olmasa, sizə əmin edirəm ki, mən qayıdacağım. Siz gördünüz ki, bunu bıraxdım da.
Hayır, o Maykamara'da biz çok olduk. Anladın, hiç 15 defa yer var orada. Biz her gün o Maykamara'dayız. Yani ki yer olsaydı diğer tercih. 15 defa yer de orada. Acaba ne kadar yer varsa onu derler. Başka için bizim sadığımız içeride diyor. Mani blok mu sen? Bakın yok bayi blok da. Bugün diyorsan başka proses yoktu. Ancak bu proses derdi. Yer olsaydı, sizin adamlar da oraya gidenler. Ele değil. 5 nefer parti yapıyor sana. Ele değil. Onlar orada da gitti. Bugün bu proses derdi. Yalnız HCP'çilerin prosesleri gidiyor. 3 metre. Ha bu da kaytardı. Görürsünüz. Hadi ellerimiz içeride. Bu da gelir. Başka adamlar da olur. Başka adamlar da olur. Sana parkonu. Diğer millerde. Sana parkonu. Hemen telefon çekin. Bir nefer. Kohumun bir nefer kohumun da. Diğer bırakmadı bir parkın içerisinde. Kes kes arkaya. Kesin arkaya. Zahmet olmuş kesin arkaya. Lazım değildi, həqiqətən də lazım deyildi. Heç olmasa biz tutsaydıq, biz həbs olunsaydıq da Əli bəy olmaz, Əli bəy lazım deyildi. Əli bəylə bir yerdə demək olar ki, biz eyni kamerada qaldıq 2 gün. Yer soyuq. Mən şu ümid edəyək. Ümid ən sonunda ölür. Ümid edəyək. Onların dediğine göre 6 nakar gövizden var orada. Kalanı kimlerdi? Kalanı kimlerdi? Kalanı onlardan. Ben Ozal'da... Onlardan yani kimlerden? Ben Ozal'da çoklu prosesler... Sen her şeyi ağzımdan işitmek istiyorsan. Ben Ozal'da çoklu sayıda proseslerin iştirakçısı olmuş. Çok maraqlıdır ki orada bizden 4 ya 5 nefer adam daxil olabilir. Ümumiyyətlə cəbhəçilərdən yalnız bir nəfər, Milli Şuradan isə 3 nəfər adam da var. Bəs bu başqa yerləri kimlər tutub? Ümumiyyətlə bu hadisənin başlanğıcından bu yana baş verən öz başınalıqlar növbəti dəfə davam etdir. Mən bir məsələni xüsusilə vurğulamaq istəyirəm. Uzun illərdir ki, bu rejimin hər cür zorakılığını görmüşüm. Amma çox maraqlıdır ki, bunların zorakılıq usulları o qədər təkmilləşdirilir ki, hər dəfə bizi təəccübləndirməkdə davam edir. Kimə desək ki, Şəhidlər Xiyabanını ziyarətə qadağa qoyulub və insanlar buna görə həbs olunub. İnsan özünə də, o hakimiyyətinə də nifrət eləməz. Ümumiyyətlə, bu insanlığa zidd olan bir hərək. İndi də məhkəmə prosesi aparırlar. Zalda yerlər o halda, cəmaat, kənar adamları ora doldurub insanlara yol verir. Partiyanın sədri həbs olunub. Mən bu dəqiqdə real olaraq, partiyanın ikinci şəxsi kimi idarəçiliyi öz üzərimə götürməliyəm. Nizamnamədən gələn bir tələb. Partiya sədrinin mənə hər hansı tapışırıq ola bilər, göstərişi ola bilər. Məni içəri buraxmamaqla nə demək istəyir? Bir daha vurğulamaq istəyirəm ki, bütün bu hadisələrin fonunda təkcə Azərbaycan xalq cəbhəsini zəiflətmək, sıradan çıxarmaq yox. Bütövlükdə Azərbaycanda müxalifətçiliyin ruhunu məhv eləmək, bu ölkəni dünyanın ən despotik, ən murdar rejimlərindən birinə çevirmək. Nurlanca gəlin, ey Nurlanca bura. Yasıqda. Gəl. Amma necə sən? Bura gör, şey var. Gəl bura. Gəl bura. Gəl bura. Gəl bura. Gəl bura. O ben görmedim seni. Benim bardaşı dövüşten haberin yoktu senin. Haberimiz yoktu. Allah'a sorgusun. 500 manat var idi. Yaxşı gitsəyimiz hərəzə çəkdi. 500 manat var idi yerində verdi.
Oo. Özə kaftan götürdüm də mitinqlər ata. Yığışarıq. Siz mitinqə gəlirsiniz. Ona arada bir oturub çay zadı içirik. Ondan mərhəm şahzadlıqdan. Çox sağ ol. Mən kanal 13-ün jurnalisti kimi 17 noyabr tarixində Azərbaycan Xalq Cəbhəsinin təşkil etdiyi yürüyüşü çəkmək üçün əraziyə getmişdim. Orada çəkiliş apardığım zaman polis əməkdaşları mən zorla həbs edərək, döyərək polis maşınına əyləşdirdilər. Orada mən onlara jurnalist olduğumu desəm də buna məhəl qoymadılar. Telefonum ərazidə itmişdi. Mən onlara dedim ki, telefonumu tapın, mənə geri qaytarın. Qaytarmadılar. İkinci telefon bitirdi? Yo, tapıldı. Telefon tapıldı. Mən dedikdən sonra polis bölməsinə aparıldım. Orada polis rəisi mənə ailə üzvlərini təhqir etdi. Orada yenə təşkil edim jurnalistəm, yenə də məhəl qoyan olmadı. Heç bir hüququm mənə sadalanmadı. Nə yeməklə təmin olunmadım, orada ac olduğumu bilirsəm də təmin olunmadı. Jurnalist olduğumu desəm də məni orada aksiya iştirakçısı kimi qələmə verdilər. Polis əməkdaşının üzümə durdurdular ki, görək ki, sən bu polis əməkdaşına müqavimət göstərmişsən. Halbuki elə bir hadisə baş verməmişdim, mən heç bir polis əməkdaşına müqavimət göstərməmişdim. Mən kadrlara sübut eləyə biləcəyimi desəm ki, mən jurnalistim, yenə də məhəl qoyulmadı. Biz orada təxminən 36 saat, 48 saat arası müddətində bölmənin təzikdansında qaldıq. Orada qaldığımız yer soyuq idi, bizə dövlət tərəfindən yemək təmin olunmadı, öz dilimizin pulu ilə gedib yemək aldıq. Məhkəmədə mən bildirsəm çəhbə, jurnalist olduğumu ispat edə bilərəm. Dəskan var, kamera görüntüləri var, mən aksiyada aktiv şəkildə iştirak edilməmişəm, məhəl qoyulmadı. Məhkəmənin qərarı əsasız sayıram. 500 manat müqavimində mən zərərlənəndim. Apellyasiya şikayət edirəm. Hakimin adını deyə bilərsiniz? Hakimin adını yadımda deyə bilərsiniz. Sizi jurnalist olaraq təhqir eləyəndə hansı ifadədən istifadə edirlər? Cəmil Həsənli dedi ki, orada bir jurnalistin jurnalist sözün dediyinə görə jurnalist kimi çağırıb təhqir edirdilər. Ailə üzvlərim əsasən təhqir olunurdu. Necə təhqir olunurdu? Açıqlamaq istəmirəm. Açıqlayın da, nə var? Etik deyil də, ailə üzvlərimi söyürdülər orada məni. Orada məni hətta döymək istəyirdilər, əli kərimli gördü, müdaxilə edir. Dubinkanı çıxartıb mənə orada döymək istəyirlər. Jurnalist olduğunu sırf dediyim üçün. Təzyiqlərə dözdük, yenə də dözəcəyik. Jurnalistik, bu bizim peşə borcumuzdur. Peşman deyiləm etdiyim hərəkətdən. Yenə olsa, yenə gedərəm. Peşman deyiləm deyərkən siz heç nə eləməmsiniz axı. Nə eləmsiniz ki, ondan peşman deyilsiniz? Mənə orada deyirdilər ki, qanunsuz şəkildə çəkiliş eləmişəm. Polis əməkdaşlarına müqavimət göstərmişəm. Peşman deyiləm etdiklərimdən. Yenə olsa, yenə edirəm. Yenə çəkiliş olsa, yenə gedərəm. Bilsəm ki, yenə həbs olunacaq, yenə cərimələnəcəm. Heç bir partiya dəfiyyəti yoxdur. İstənilən partiya olsa, yenə də gedir çəkiliş eləyəm. Cərməni neçə müddət ödəməyinizi dedilər? Cərməni hələ ki, bir ay müddətdən səhvlərimizə ödəməliyəm. Hələ qərarlaşdırmamışam. 10 gün müddətinə... Ödəmək imkanınız var mı? Ödəmək imkanım yoxdur, açıq deyim. Mən o qədər imkanlı bir insan deyiləm. Hələ bilmirəm cərməni məsələsi necə olacaq. Sizə qarşı olan təzyiqlərlə bağlı məhkəməyə müraciət edəcəksinizmi? Və ya digər beynəlxalq təşkilatlara? Mənə qarşı olan təzyiqlərə görə birbaşa məhkəmə, birinci dövlətin məhkəmələrinə, Azərbaycan Qasının məhkəmələrinə müraciət edəcəm. Bura qutarandıqdan sonra Avropa məhkəməsində kimi bu işi aparacaq. Təşəkkür. Özümü təqsirli bilmirəm. Təşəkkür. Yaxşı getdi, səs məndə çıxıyordu səndən, ama bir şey. Bu anlarımızda. Ha, nə yapayım? Bu da yazmışdı. Gəl, bir yerdən səhətlər. Nədəs, salam, Amit. Sağ olun, Allah'ım.
Nəzbə, bir mətbuat adamı kimi jurnalistin həbs olunmalı peşə fəaliyyətini yerinə yetirərkən sizcə nə dərəcədə doğrudur? Heç bir dərəcədə doğrudur. Bunun dərəcəsi yoxdur ki. Jurnalistin həbs olunmağı həmən hər hansı bir dövlət üçün utanc gətirən bir hadisədir. Ümumiyyətlə, siz bilirsiniz də, söz azadlığı, ifadə azadlığı, indi demirlər o sözü, müqəddəs sayılır. Yəni ki, fundamental azadlıqların içində azad söz, ifadə azadlığı müqəddəs sayılır. Və bu müqəddəs söz sahiblərini hər hansı bir motivlə həbs eləmək, saxlamaq, dediyi sözə görə, peşə fəaliyyətinə görə bu biabırçılıqdır. Bunun başqa adı yoxdur. Biz bildiyimizə görə Freedom House onsuz da Azərbaycanı azad olmayan mətbuat siyasına salıb. Bu hərəkətdən sonra, bu hadisədən sonra sizcə Azərbaycanın imici daha da korlanmayacaq mı? İslanmışın sudan nə qorxusu var? Bunlar belə fikirləşirlər. Onsuz da imic korlanır. Siz görürsünüz nə qədər siyasi motivlə həbs olunanlar var. Elə 150-dən artıq siyasi məhbusun mövcud olmağı bu Azərbaycana böyük bir imicinə də böyük zərbədir. Onun demokratik, belə deyək də, demokratik respublika olmasına da. Nə olsun ki, konstitusiyada biz demokratik respublikada yazılıb. Amma əslində, bax, bu cür hadisələr həqiqətən heç beynəlxalq təşkilatlarda yox. Eləcə də elə öz xalqımızın artıq hətta mətbuatla, gündəlik hadisələrlə maraqlanmayan insanları da təəccübləndirir. Təəccübdən sonra siz əgər hiss edirsinizsə heyrət gəlir, heyrətdən sonra isə nifrət gəlir. Bax, indi həmən nifrət mərhələsinə qədəm qoyub xalqın münasibəti və mən tam səmiyyətimlə deyirəm ki, bu proqnozlaşdırılmayan, bax bu cür hərəkətlərin, hakimiyyət tərəfindən bu cür addımların sonu heç də yaxşı bir şey vəd eləməyəndə nəyi nəzərdə tutursunuz? Beynəlxalq sanksiyalarımı və ya Azərbaycanda kütləvi mitinglərimi? Gündəz xanım, siz niyə cavabın bildiyi sual verirsiniz mənə? Ne ola verəndə? Mən sunan istəmişim sual verməkdir. Yəni, bu qazan əgər altı yanırsa, sonda o qazan qaynayacaq. Kim istəyər ki, ölkədə sabitlik pozulsun, vətəndaş qarşı durması olsun? Amma bütün bu hərəkətlər ona sövq edilir. Əvvəl-axır, Qaitinin təcrübəsi göz qabağındadır ki, o tonton vaxtların, nə bilim, silahlarının qarşısına getdi əliyalın millət. Minlərlə, yüz minlərlə insan məhv oldu. Onu mu istəyirlər bunlar? Yəni, elə şeylər var ki, sağlam məntiqə sığmır. Ya tutaq ki, yadınızda Leyla Yunusun həbs olunması, Xədicə İsmailin həbs olunması və digərləri. Yəni, bu heç lazım da deyil. Bugün Əli Kərimlinin, bax, bu cür böyük bir partiyanın, Azərbaycan müxalifət, demokratik müşariyasının ən öndə gedən bir şəxsiyyətin heç nədən, bilirsiniz, bu laf biabırçılıqdır ki, şəhidlər xiyabanına gedən insanların əllərində gül, ürəklərində həmən şəhidlərə sevgi, onların ruhlarını anmaq üçün gedən insanları saxlamaq, həbs eləmək, sonradan da ona bir donge indirmək, biabırçı bir donge indirmək. Dünən dövlət televiziyaları hamısı onu tirazladı. Bilirsiniz, adam təəssüf edir. Bir şahin o verdiyi verilişə baxdınız mı? Xahiş edirəm, ürəyimi bulandırma. Bir şahin adlı adam, mən onun haqqında danışmaq istəmirəm. Dünən mən ona baxdım və birdən təsəvvür elədim ki, o ekrandan danışan insan deyil. Üzr istəyirəm ifadəmə görə. Belə deyək də. Necə deyək ki, yox. Belə deyək ki, ictimai yerdə bərkdən deyilməyi ayıb sayılan insanın elə bil ki, yumru bir yeri idi oturmuşdu. Mən onu çalışdım ki, biraz normal. Yumşaq yeri, ayağla geyilmək. Amma belə, çox yaltaqlığın da bir həddi var, yalanın da bir həddi var.
Mirçayın haqqında danışmaq istəmirəm. Əvvəl o miri özündən uzaqlaşdırdım. Bir də insanlığı. İnsan onun axırı pis olacaq. Artıq pisdir. İnsan öz içində sınıbsa artıq onun haqqında danışmağa dəyilməz. Şəxsiyyətsiz bir adam. Ne gözlüyorsunuz? Əli Kərimlinin hazırda məhkəməsi gedir. 30 sutka mı veriləcək və ya o da 500 manatlıq cərimə ilə azad olunacaq? Əgər bu adamlar həqiqətən cərimə ilə azad olunacaqlarsa, niyə onları bu günə saxladılar, ilə dünən buraxmadılar və ya 6-cı gün buraxmadılar? Yox, 6-cı gün və şəhəndə günü və bazar günü məhkəmələr işləmir deyə. Amma buraxdılar adamları. Dünya mediasının, eləcə də beynəlxalq təşkilatların diqqətində olduğu üçün bazar günü mən bilən eləməyi onlar düzgün saymadılar. Həmişə olurdu. Amma nə olacaq onu heç kim deyə bilməz. Bax, indi Əli Kərimli oradan çıxada bilər və 10 il işlə ala bilər. Yəni, artıq təcrübə göstərib ki, nə qədər sizin yadınızda olar, bəlkə də 4-5 il bundan qabaq dindar uşaqlar əllərində Gülşəhidlər xiyabanına gedərkən onlar həbs olundu. Allah Əkbər deyə-deyə girirdilər Şəhidlər xiyabanına və həbs olundular onlar. Və hər əsrinə 4 il, 5 il, 6 il, hətta birinə 7 il iş verdilər. Allah Əkbər sözünə görə? Bir dənə hə, onlar həmən gülləri də ayaq altına attılar, vırdılar onların başına. Neyniyək, qismətimizə belə məmləkət düşüb. Amma yenə də deyirəm. Qarşıdan, yəni sabah, noyabrın 20-si vertolyot qəzasında həlak olanların yəqin ki, məzarları ziyarət olunacaq. Bununla bağlı Bakı Şəhər İcra Hakimiyyətinə və ya Bakı Şəhər Baş Polis İdarəsinə müraciət olunubmu ki, ziyarətə gedilsin? Ziyarətə gedilmək havaqdan müraciət. Şimdi belə oldu da. Mən elə öz valideynlərimi qarşısına gedmək istəyirəm. Fikirləşirəm ki, görən haradan icazə alır. Bax, təxminən bunlar belə gətirib çıxardırlar. Teşekkür ederim. Sağ olun. Sağ olun. Bizim cehennem.